köhlü sualınız varsa buyurun deyək. Cənab Prezident, qaçqınlar üçün evlər tikildi, verildi bu bölgələrdə məskunlaşan qaçqınlar üçün və sizin artıq bu ay ərzində onlarla görüşünüz planlaşdırılıb bildirildiyinə görə nə zaman olacaq bu səfər, yəni qaçqınlarla görüşü? Prezident, onların hamısını mən bilirəm. Ay cavan oğlan, ay mənim oğlum. Əsas məsələ onların tikdirilməsidir. O qaçqınların böyük bir hissəsini ora köçüb yaşamasıdır. Mən isə söz vermişəm ki, ora hazır olundu, ora mən gedəcəyəm. İndi mənim 5 gün tez getməyim, 5 gün gec getməyimin əhəmiyyəti yoxdur. Məqsəd ondan ibarətdir ki, evləri tikdirim. Orada onların yaşaması üçün şərait yaradım. Və onlar orada yaşamağa başlasınlar. Bunu eləmişim. Ora getməyə demişdim və bugün də deyirəm, yenə təsdiq edirəm ki, gedim öz gözümdən görürüm. Bu nə cürədir?